Bəli, nəhayət bu da mən və ümid edirəm siz də oturacaqsınız yerinizdə və izləyəcəksiniz. Bir saat ərzində, əziz xanımlar, birinci növbədə söhbət sizdən gedəcək. Programın birinci və ikinci yarım hissələrində sizlərə bağlı mövzunu müzakirə edəcək və həm də iki həkim qonağımız olacaqdır. Bəli, iki həmkarımla bərabər nələrdən danışacaq diqqət anonslara? Sonsuzluq və onun aradan qaldırılması üsulları. Sonsuzluqda kişi və qadın faktorları nə kimi önəm daşıyır? Bütün bunlar haqqında Almanya təhsilli, süni mayalanma mütəxəssisi, uzman cərrah mama-ginekoloq Leyla İbrahimli danışacaq. Sidi qaçırmanın diagnostikası, medikamentoz və cərrahi müalicəsi, uroginekologiyada setkanın yeri, TVT və TOT əməliyyatları. Bütün bunlar haqqında cərrah mama-ginekoloq Gülmərə Quliyeva danışacaq. Həftə içi 5 gün. Doktor Rasim Məhərəmovun təqdimatında sağlam yaşamağı qaçırmayın. Bəli, həftə içi 5 gün 1 saat ərzində sizlərlə bərabərik və sizdə 404-11-79 telefon nömrəsində. Ənənəvə olaraq zəng edin və aşağıda gördüyünüz bax bu telefon nömrəsində sizlərin suallarını gözləyirik. Belə bir şansınız var. Əsas önəmli olan zamanda müraciət etməkdir. Dedik ki, bugün biz sonsuzluqdan danışacağıq və qadın sonsuzluğuna söhbət gedir və eyni zamanda əlbəttə qadınlarda sidik qaçırmadan danışacağıq. Gəlin elə qadınlarda sidik qaçırmadan başlayaq və studiyamızın qonağını hal-hazırda görürsünüz. Daha əvvəl də bizim studiyamızın qonağı olubdur. Xoş gəlmişsiniz təkrar. Xoş gəldim. Baku Medical Plaza klinikasının Medilux filialından cərrah mama ginekoloq Gülnarə xanım Quliyeva. Necəsiniz? Əlhəmdülillah, sağ olun, yaxşı olasınız. Bugün biz sidik qaçırmadan danışırıq. Sidik qaçırma dedikdə özəlliklə qadınlara xas sidik qaçırmadan söhbət gedir. Gəlin izah edək. Sidik qaçırma dedikdə ümumiyyətlə, yəni sidiyi saxlamamaq, kontrolsuz olaraq, iradəyə tabi olmamaq, sidik tutamamaqdır. Yəni sidik qaçırma dedikdə sidiyin miqdarından asılı olmayaraq, nə dərəcədə olursan az və çox da olsa bu sidik qaçırma kimi dəyərləndirilməlidir. Sidik qaçırma daha çox qadınlarımız arasında daha çox rast gəlinir. Amma nədənsə qadınlarımız bunu daha çox gizlədirlər. Özlərində olduqlarını, tək özlərində olduqlarını hiss edirlər. Ona görə bunları daha çox gizlətmiş şəkildə olurlar. Əslində çox gözəl məqamat deyindiniz, toxundunuz. Yəni, xanımlar gizlədirlər və bu bir deməli sadəcə tibbi problem deyil, eyni zamanda sosial bir problemdir, psixoloji bir travmadır. Təbii ki, bu qadınlarımızın yəni həyat tərzinə psixoloji problemlər, depressiyalar gətirib təsir gətirir, cinsəl yaşam tərzlərinə də təsir göstərir və ona görə də bu durumlar vaxtında yəni həkimə müraciət etsələr, vaxtında diaqnoz qoyması sosial problemlər də həll olunmuş şəkildə olacaqdır. Sidik qaçırma danışdıqda sidik qaçırmanın yəni qadınlar dedik, qadınlarda daha çox rast gəlinir. Qadınlarda nəyə görə çox rast gəlinir? Səbəbləri nədir? Necə qadınlarda? Qadınlar birinci anatomik quruluşlarla bağlı olaraq daha çox qadınlarda rast gəldiyini deyə bilərik. Daha çox onların yaşam tərzi ilə əlaqədar. Çünki qadınlar daha çox keçirdiyi doğuşlara bağlı olaraq, çünki hər bir doğan qadınların üçdə birində sidik qaçırma daha çox rast gəlinir. Yəni, tək doğuşlar yox, sezaryen kesir əməliyyatları zamanında, yəni tək doğuşla dəyərləndirmək, yəni uşağın hamiləlik keçirdiyinə görə, bax, aparat dəstəyində olan problemlərdən irəli gəlir. Çünki doğuşlardan özündə də ağır travmalı doğuşlarda, ağır çəkili uşaqlar olduğunda, bax, aparatının zəifləməsi, yəni zəifləyər və orada yəni sidik qaçırmaya səbəb olur. Çünki biz bildiyimiz kimi sidik kisəsi, sidik çıxarıcı yollar bir bağ aparatı ilə dəstəklənmişdir və nəyə görə ağır doğuşlarda bu yaranır? Çünki biz bildiyimiz kimi bir əzələnin, bir bağ aparatının tərkibində zülallar var, proteinlər var, zülal var. Yəni bu zülal protein zülalın əsasını kolagenlər təşkil edir 80%-ını və bu hamiləlik dövründə ağır fiziki işlər zamanı bu liflərin dağılması, travması nəticəsində kolagenlərin zəifləməsi olur və bu orqanın bir asılma dəstək aparatı pozulur və sidik qaçırmaya səbəb olur. Və ağır fiziki işlər də təsir edir və tək ağır fiziki işlərdən yox, doğuşlardan yox qadınlar arasında yaşam tərzinin özünü
böyük rolu var, davranışlar var. Yəni, davranış yəni? Nədir? Davranış deyəndə nələr nəzərdə tutmalıyıq? Yəni, CD-yə getmə, CD-yi çox saxlamaq. Vaxtında CD-yə getməmək, yəni bunlar çox önəmlidir və çox kökəlmə, obezidir, özü kökəlmə, artıq piylənmə bağ aparatının zəifləməsinə səbəb olur və qidalanma, yəni az proteinli qidaların qəbul edilməsi, siqaret çəkmələr, kofein qidalarının daha çox qəbul edilməsi də və bəzi dərman preparatların, yəni biz bəzi anamnez toplayanda biz bilirik ki, CD qaçırmanın əsas diaqnozu olsunda biz anamnez ən önəmli bir yer tutur. Yəni anamnestik məlumatlar ən önəmlidir. Anamnez əsasında biz qadınlarda anamnezində, yəni onun birinci hansı yəni hansı bir qidalanmasına, yəni anamnezdə hansı bir xəstəliklər keçirilməsinə, doğuşlarının sayına, yaşam tərzinə, yəni onlara çox yəni diqqət yetirmək lazımdır və hansı müalicələri qəbul edir və hansı cərrahi müdaxilələr keçirib, hansı xroniki xəstəliklər keçirib, bunları çox nəzərdə saxlamaq lazımdır. Yəni anamnezdə bunları diqqətli şəkildə toplamaq lazımdır. Çünki biz bu anamnezi diqqətli şəkildə toplamasaq, CD qaçırma deyib gəl bu əməliyyatı eləyək, gəl bu müalicəni verək, düzgün tərs olmaz. Çünki seçənək kimi bəzi xroniki infeksiyalar, xroniki xəstəliklər dedikdə, xroniki xəstəliklər deyəndə, məsələn, götürək asma. Yəni varsa, öskürəyi varsa, öskürək qarın daxili təzyiq, abdominal təzyiq artdığı üçün, yəni CD kisəsinin özündə də bu basınç təzyiqinə təsir getirir, CD qaçırmaya səbəb olur. Diabetin şəkər xəstəlikləri, bəzi ağır infeksiyon xəstəliklər, bunlar da CD kisəsinin əzələ bağ aparatına təsir göstərir. Ona görə və bəzi nevroloji xəstəliklər özləri, yəni CD qaçırmaya səbəb olur. Yəni bunları diqqətli şəkildə anamnez, yəni toplamaq çox önəmli bizim müalicəmizdə bizə kömək edəcəkdir. Və CD qaçırmanın biz dedik ki, CD qaçırma və CD qaçırma hansı səbəblərdən ola bilər, hansı növləri var CD qaçırmanın. CD qaçırmanın növləri dedikdə, yəni biz streslə bağlı olan CD qaçırma olur. Yəni bunlar streslə bağlı olan CD qaçırma növü daha çox öskürmə, asqırma, gülmə, hansısa bir həyəcanlanma, ağır bir iş götürmə zamanı qəfləti CD-nin buraxması kimi dəyərləndirilir. Bir də var Urge tipli. Yəni Urge tipli dedikdə hansı bir infeksiyon, iltihabı xəstəliklər nəticəsində yaranan CD qaçırmadır. Bunlar medikamentöz müalicə ilə müalicə olunanlardır. Bir də var qarışıq tipli. Həm stres tipli CD qaçırma var, həm də Urge tipli. Yəni həm infeksiya qoşulub, həm də bağ əzələ aparatında hansısa bir səbəblərdən yaranan CD qaçırmadır. Amma CD qaçırmanı ümumiyyətlə tək bir xəstəlik kimi biz qiymətləndirməli deyilik. Hansısa bir xəstəliyin simptomu kimi qiymətləndirməliyik. İndi bu məsələni, bu informasiyanı biraz daha yuvarlaqlaşdıraq, insanlar anlasınlar. Deməli, nə dedik? Dedik ki, qadınlarda CD qaçırma daha çox rast gəlinir. Bəli. Doğru mu? Və hansı səbəblərdən rast gəlinə bilər? Yəni, təsəvvür edirsiniz, mən bunu yazmadım, hətta bunu da yazacağım. Belə deyək, artıq çəki. Təsəvvür edək ki, xanım gülür və CD qaçırma baş verir. Və ya asqırma, öskürmə kimi qıcıq xarici amillərə verdiyi bir qıcıq reaksiyasıdır, təbiidir, normal haldır və CD qaçırma baş verir və həmin vaxtı bir tədbirdədir, qonaq gedibdir, işdədir, yoldadır. Və bu ciddi bir psixoloji travmadır. Bir qadın üçün xüsusilə ciddi bir psixoloji travmadır. Və hansı səbəblərdən baş verə bilər? Dedik ki, bəzi dərman qəbulu, medikamentoz, bəzi dərman preparatlarının qəbulundan sonra ola bilər. Hansı dərmanlar da demirik, onu özünüz həkimdən soruşa bilərsiniz. Travmatik doğuşdan sonra ola bilər. Az proteinli qidalanma, söhbət bundan getdi. Yəni, zülal tərkibli qidaların miqdarının az olması. Artıq miqdarda kafein, qəhvə tükətilməsi qəbulu. Bəzi yerli, lokal o nahiyyədə infeksiyon xəstəliklərdən bəhs etdik.
sinir xəstəlikləri müvafiq olaraq onlardan bəhs etdik. Həyat tərzi, yəni CD-yi saxlamaq kimi bir cəsarətini toplayıb, davamlı bunu rutin genel həyatında belə edim. Bunu edən insanlar. Stres, stresi de kaçırmadan az önce bəhs etdiniz. Bir səbəbdir. Artıq çəkil. Bir şey unuttum, hormonal pozunluqlar. Hormonal pozunluqlar, onu da qeyd edəcəm mən bura. Ən başdan da onu yazım ilə. Bəli, qadınlar. Hormonal pozunluq. Hormonal pozunluq dedikdə nəyə nəzərdə tutulub, doktor? Hormonal pozunluqlar dedikdə biz qadınlarda postmenopauza dövründə estrogenlərin azalması, azalması ilə bağlı o toxumalarda bağ əzələ aparatının zəifləməsi ilə bağlı olaraq hormonal pozunluqlar nəzərdə tutulur. Postmenopauza dövründə qadınlarımız arasında daha çox sidik qaçırma rast gəlinir. Deyək ki, bu səbəblərdən dolayı sidik qaçırma baş verə bilər xanımlarda və kifayət qədər də çox geniş bir səpkili bir yanaşmadır bu. Düşünürəm ki, çox geniş bir populyasiyanı əhatə edir bu problem. Bu səbəblərdən dolayı əlbəttə ki. Hamiləlik özü, məsələn, sidik kisəsinə bir pressing, bir təzyiqin olması, ekizlər var, üçüzlər var və yaxud da ki, artıq çəki. Artıq çəki var. Arıq, zəif, çəkil tam tərsində bir xanımın hamiləliyi var. Bir çox səbəblər var. Hamiləlik və yanaşı faktorlar var. Bir çox səbəblərdir. Hamiləlik zamanı necə baş verir bu iş? Hamiləlik zamanı təbii ki, sidik ifraza sistemində bəzi dəyişikliklər olur. İlk hamiləlik dövründə bildiyimiz kimi qadınlarımızdakı doktor bəzən sidiyə tez-tez getmə, uşaqlığın yəni böyüməsi ilə bağlı birinci, ikinci trimestrdə sidiyə tez-tez getməli olur qıcıq kimi, amma sonra müəyyən bir ikinci trimestrin axırında bir normaya düşür. Axırıncı hamiləliyin axırıncı dövrlərində yəni daha çox bu problemlə rastlaşırıq. Ona görə ki, amma hər qadında demək olmaz. Daha çox hansı qadınlarda rast gəlinir? Yəni bağ əzələ aparatının zəif olması və artıq çəkili uşaqların olması. Bu çəki artıq çəki uşaqların olması və ekizlərin olması daha çox sidiyə çıxmaları səbəb olur. Ancaq bunları, yəni bunların müəyyən bir psixoloji olaraq hamilələrdə bunlarda söhbət aparmalı. Yəni bəzi idman növləri hamilələr üçün etməli və hamilələrdə daha çox bunlar doğuşlardan sonra hamilələr daha çox bu doğuşlardan sonra qaldığı üçün bu problemlər həkimə müraciət edirlər ki, məndə sidik qaçırma var. Ancaq bunu gözləmək lazımdır. Heç də buna müalicə, yəni medikamentoz deyəkmi və ya cərrahi müdaxilə deyəkmi etmək olmaz. Yəni onlara başa salmaq lazımdır ki, yəni bu müddət bir bəzən 4 həftə, bəzən də bəzi xanımlarda 6 aya qədər yəni gözləyib ancaq fiziki idman prosedurları, çanaq divarı əzələlərini möhkəmlədən egzersizlər, idmanlar etməklə bunu düzəltmək olar və düzələcəkdir demək. Yəni tez müalicə başlayıb ya da bir cərrahi müdaxilə etmək lazımdır. 6 ay bunları gözləmək lazımdır. Bu çox önəmlidir. Biz indi çox insanı təşvişə salmış olduq. Çünki birinci heç kəs bilmir ki, gələcəkdə hansı problemlərlə üzləşəcək. İkinci, artıq çəkili hədsiz çox insan var və s. və ilaxır, həyat tərzi ilə bağlı vurguladıq, bu da var. Əlbəttə ki, indi bunu tam olaraq nizamlamaq mümkün deyil, amma hər halda bu da həyatın müxtəlif çağlarında mümkündür. Stresə bağlı isə, stres demək olar ki, həyatımızın ayrılmaz bir parçasıdır. Bu təbii bir haldır, hər bir insan stres keçirə bilər. Əlbəttə, arzu etmirəm çox ağır, dərin depresiyalara səbəb, iz qoyası insan psixologiyasının stresləri olsun. Amma biz günlük streslərimizdən bəhs edirəm mən. Özəlliklə, zərif cinsin nümayəndələri üçün stres faktoru biraz da daha biz kişilərə baxdığımızda daha ciddi bir nəticələr ortaya qoya bilər. Düşünürəm ki, stresə bağlı sidik qaçırma varsa nə etsinlər? Müalicəsi varmı? Stresə bağlı, bu saydığımız bütün ki, hansı səbəblərdə yaranır, mütləq deyil. Yəni, mütləq hər bir kəs kökdürsə, ya hansı artıq çəki varsa, asprotein qəbul edirsə, ağır travmatik doğuşları olursa, mütləq şəkildə sidik qaçırma. Risk faktordur sadəcə. Bəli, bunlar risk faktorlardır. Yəni, bir də genetik səbəblər də olur. Məsələn, ağır çəkili olur ki, travmatik ağır doğuşlar olur, amma heç sidik qaçırması olmur. Bir də orqan sallanmalarda, prolapslarda, yəni hansısa bir orqanın uşaqlığın sallanması, uşaqlıq yolunun sallanması, uşaqlığın özünün sallanması, sidik kisəsinin özü ilə bərabər sallanması gətirir, yəni sidik qaçırmaya səbəb olur. Stres
ilə bağlı sidik açılma dedikdə biz yəni bunun hansı yəni nələrdən irəli gəldi, hansı müalicə üsulları, müalicə üsullarına streslə bağlı sidik açılmadan daha çox bütün ümumiyyətlə sidik açılmanın müalicəsində cərrahi müalicə iş seçənək olmalı deyil. Birinci müayinələr aparılmalıdır. Dedik anamnez, fiziki müayinələr aparılmalıdır, pelvik müayinələr aparılmalıdır. Ginekoloji olaraq biz vaginal bir baxış zamanı, uşaqlıq yolunun vəziyyətinə, uşaqlığın sallanmasına, uşaqlıq yolunda hansısa hormonal bayaq dedik, estrogenlərdən danışdıq. Bəzən 12 yaşlı postmenopauza dövründə gələn qadınlarda ora atrofik dəyişikliklər yaranır. Burada bu dəyişikliklər səbəbindən uşaqlığın özünün sidiyi toplanması, depolanması və boşaldılması sfinkter pozğunluqları, boşalma ilə dolma arasında pozğunluq və sfinkter yetməməzlikləri yaranır. Ona görə də burada ilk müalicəmiz birinci anamnezi dəqiq toplamaq və anamnezin içində bunun sidik qaçırmaya səbəb olacaq biləcək, yəni onun qidalanması mı deyimmi, yəni vərdişlərimi deyimmi və onun artıq çəkisi deyimmi. Birinci bunlara təlimləndirmə. Yəni biz bunlarda hansısa bir testlərin uyğunlanma, günlük idrar testi, yəni 3 günlük idrar testi təyin edirik. Bunlardan ultrasonografiyada qalıq sidik var mı, rezus sidik var mı? Yəni sidiyə çıxmadan sonra, yəni lor dedisə sidiyə çıxır və ondan sonra sidik kisəsində nə qədər sidik qalıb mı dəyərləndirir. Və PET testləri, qoyduğu PET-lərdə doğrudan mı bu sidik qaçırmadır? Məsələn, bəzən tərləməni, bəzən xəstələrimizə yanlış bilgilər verirlər. Yəni, dəqiqləşdirmək lazımdır ki, bunlarda sidik qaçırma doğrudan olurmu? Və olursa, hansı sıxlıqda olur? Miqdarı nə qədərdir? Yəni, ona görə də biz onun əsnasında biz bunun müalicəsini nələrlə etməliyik? Yəni, biz ümumiyyətlə bir diaqnoz, bir hansısa sidik qaçırmada, hansısa bir çox müayinə var sidik qaçırmada. Yəni, urodinamik müayinələr var, video uroqrafik müayinələr var. Yəni, bu müayinələri edəndə biz beynimizdə anamnez toplamışıq. Beynimizdə bu xəstədə nəyi aşkarlamaq istəyirik, nəyi müalicə edəcəyik, bu önəmlidir. Yəni, biz o müayinələri də sizə təqdim etmək istəyirik. Bizim əməkdaşlarımız əlbəttə ki, qeydiyyata alıblar. Gülnarə xanımın əlbəttə ki, təqdimatında elə bir sujetimiz var, gəlin izləyək. Bəli, biz davam edirik və qadınlarda sidik qaçırma mövzusunu müzakirə edirik. Düşünürük ki, bu problem çox geniş yayılıbdır və bundan əziyyət çəkən insanlar çox az-az hallarda xanımlar müraciət edirlər. Hətta öz evdə, ailədə, dostlarını, yaxınlarını belə bunu təbii ki, bildirmirlər. Çünki çox güclü, kompleks, psixoloji bir altda yatan travma nədən ola bilərmi? Bilər məncə, çox təbiidir. Bilmirəm, mental xüsusiyyət qoyaq bunun adına. Yoxsa xanımların zərif, incə tərəfi mi deyək bunun adını? Amma hər halda həkimə müraciət etmək lazımdır və özəlliklə də xanım həkimə yaxınlaşıb öz fikrinizi bildirə bilərsiniz. Biz isə stresə bağlı sidik qaçırmanın müalicəsindən bəhs edəcəyik. Bəli. Müalicəsində medikamentoz müalicədir, cərrahi müdaxilədir. Birinci dediyimiz kimi ilk müalicə seçənəyi bəzi yaşam tərzinə təsir etmək, bəzi vərdişləri saydıq ki, onları önərməliyik xəstəyə. Ümumiyyə bir müddətdən sonra medikamentoz müalicə təyin edib, yəni biz xəstəmizi təkrar çağırmalıyıq və bunu nə dərəcədə, yəni bayaq dedik mi, cərrahi müalicə seçənək
direkt olmalı deyil və nərədə dərəcədə faydası var, yoxdur. Əgər faydalısa cərrahə müdaxilə etməyəcək. Əgər bunlar faydasızsa, etdiyimiz müdaxilələrdə, anatomik quruluşlarda dəyişikliklər varsa, hansısa bir orqan salınması varsa, sfinkter yetməməzliyi varsa, sidik kisəsinin özündə bir problemlər varsa, bax əzələ aparatında dəyişiklik varsa, təbii ki cərrahi müdaxilələri üst tuturuq. Cərrahi müalicələrdə mini siling proseduraları, tivit tot əməliyyatları daha çox üstünlükləri vardır. Yəni bu üstünlüklərin səbəbi nədir? Yəni birinci işləmin çox qısa olması, birinci və yaşlı, biz bilirik ki sidik qaçırma daha çox yaşlılarda olur, amma yaşlı xəstəlik deyil, təbii ki yəni orta nəsildə də olur. Amma bunu hər bir kəsə etmiş olarıq. Çünki yaşlılarda daha çox biz o prosedura dedik ki qısa bir müddət olduğuna və yaşlılarda bu siling əməliyyatın daha rahat şəkildə aparılmasına çox önəmlidir. Bunlardan tivit və tot yəni əməliyyatıdır. Tivit və tot əməliyyatı, yəni ikisi də yəni bu gündəmdə ikisi bir işləmi biraz fərqlidir, amma tivit əməliyyatı tot əməliyyatından üstünlükləri vardır. Üstünlüklərin əlavə ağırlaşmaları da bunların vardır. Əlavə ağırlaşmaları nədir? Yəni ağırlaşmalarından tivit əməliyyatı bildiyin kimi tivit deyəndə biz bəlkə bir qısa bir sürətdə anladım ki bu nədir? Yəni uşaqlığın bəli, uşaqlığın ön divarında, uşaqlıq yolunun ön divarında kiçik bir kəsik aparılır. 1-2 santimetrlik bir kəsikdən kiçik bir kəsikdən bir kanal oluşturur. Bu kanalın retropubik sahədən, yəni birinci tivit əməliyyatı retropubik sahədən girilir. Tot əməliyyatı transobturator dəlikdən edilən bir əməliyyatdır. Ora bir setqanın, uretranın altına bir setqanın qoyulmasıdır. Sintetik bir setqanın qoyulmasıdır. Bir askı əməliyyatıdır. Yəni 10-15 dəqiqəlik bir əməliyyatdır. Yəni ağırlaşmaları çox az olur, amma nadir hallarda, yəni bunun da tivitin ağırlaşması tota görə daha çox olur. Yəni burada ağırlaşma damar zədələnmələri ola bilər, perforasiyalar ola bilər. Yəni bunun kiçik və böyük ağırlaşma. Böyük ağırlaşmadan damar zədələnmələri, bağırsaq zədələnmələri, sinir zədələnmələri uretrada yaralara səbəb ola bilər. Amma bu ağırlaşma çox az hallarda olur. Yəni 5-6% üzərindədir. Amma tot kiçik ağırlaşmalarına desək, infeksiyalar ola bilər, hansısa sidik əməliyyatdan sonra disfunksiyalar ola bilər, sidik kisəsinin perforasiyası ola bilər. Amma biz perforasiya deyəndə çox da qorxmaq lazım deyil. Yəni kiçik perforasiya olanda ya totda, tivit əməliyyatında müəyyən bir əməliyyatdan bir müddət ərzində, bir həftə ərzində katetrimizi içəridə buraxırıq. Katetr vasitəsilə sidik kisəsi boşulur. Yəni həmin bir dəlik yəni bağlanır. Yəni yəni elə bir yəni çox ağılda qalmasın ki, çox çətin bir prosedur. Bir həftə ərzindən sonra katetr buraxılır, xəstə evə sərbəst şəkildə yazılır. Ancaq bəzi dedik ki, bir də askı əməliyyatlarından danışaq, stres yəni stressə bağlı sidik qaçırmada laparoskopik əməliyyatlar edirik. Laparoskopik əməliyyatları da kolposponensi askı əməliyyatlardır. Yəni sidik kisəsinin bağ aparatını bir plikasyon ayırırıq və ayırdıqdan sonra onların bağ aparatında bir bağ aparatının dartılma əməliyyatları. Yəni onun retropubik ramusun enel şaxəsinə mən indi çox da xalqın cəmatımız bunu anlamır. Detallar lazım deyil. Yəni bir, bizim əsas məqsədimiz nədən ibarət? Hansı əməliyyat var? Bir, bəli, bu əməliyyatlar var. Nəticəsi necə olur? Amma laparoskopik əməliyyat daha çox, məsələn, yaşlılarda, yoxsa tivit tot əməliyyatı hansı seçənək olmalıdır? Yaşlı nəsildə daha çox tivit tota üstünlük verməlidir. Nəyə görə? Çünki bu yaşlı nəsildə pneumoperitoneum da bağlı tolerə olmaq çox çətin olur. Ona görə də bu xəstələrə daha çox tivit tot daha çox önərmək lazımdır. Əgər yaşlı nəsildə orqan prolapsı varsa, sallanması varsa və bununla bağlı sidik qaçırma varsa, ən önəmlisi bu prolapsı, yəni orqanın hansısa bir uşaqlığın sallanması varsa, mən yaşlıda 60 yaş üzəri o orqanın götürülməsi daha çox önəmlidir. Çünki onu o əməliyyat edib, ondan sonra daha çox ağırlaşmalar, komplikasiyonlar, ağırlaşmalar yaranır. Təkrarı da müraciət edirlər ki, mən bir ildir məsəl üçün əməliyyat olmuşam, təzə mənim sidik qaçırmam var. Yəni əməliyyatdan sonra nə qədər müddət sonra pasiyent həyat komfortuna qaldı. Qovuşur. Yəni təbii ki, məsəl üçün biz dediyimiz tivit tot əməliyyatıdır. Yəni
2 gün, yəni çox olsa xəstə qalır, sonra bir həftə ərzində öz yaşam tərzinə qayıdır. Biz dedik, bu abdominal eləyən əməliyyatlar laparoskopi və açıq olur təbii ki. Yəni laparoskopi ilə açıq əməliyyatın elə bir fərqi yoxdur. Yəni əməliyyatın, məsələn, laparoskopi eləsək, sidi qaçırmam yaxşı düzələr, yoxsa açıq əməliyyat eləsək. İkisinin də fərqi eynidir. Amma bir fərqi var laparoskopikdə. Yəni, qarın boşuna təbii ki, kəsik olunmur, yəni tez sağalmır. Daha az travmatikdir. Daha az travmatikdir. Amma yəni, ikisinin də sidi qaçırmayı olan nə dərəcədə, yəni sidi qaçırmanın düzəlməsi eyni bir tərzə əməliyyat. Və çox maraqlı bir sual səsləndirəcəm. Deyək ki, sidik qaçırması olan xanımlar bizi izləyirlər. O və ya bu səbəbdən bir çox səbəblər saydıq biz. Mütləq yanaşma cərrahidirmi burada? Yəni, cərrahi əməliyyat olmadan ortadan qalxmazmı? Bəli, təbii ki, biz danışımızın əvvəlində deyik, iş seçənək cərrahi olmalıdır, bəli, mütləq cərrahi deyil. Amma anamnez toplayaraq və onun hansı səbəblərdən yaranıb cərrahi müdaxiləsiz də keçinmək olar. Hansı müdaxilələr? Təbii ki, onlardan antimiskaril dərmanlardan, preparatlardan, yaşam tərzini düzəltməkdən, yaşam tərzini deyək də onun qidalanmasından, sidiyə getməsindən, çoxlu maye istifadə edirsə, o mayeni azaltmaq, hansı bir nevroloji xəstəliklər varsa, onu müalicə etmək, artıq çəki varsa, artıq çəkini azaltmaq, çanaq divarı əzələlərinin möhkəmləndirməsi, idmanlar çox önəmlidir. Sonra orada elektrik stimulyasiyalar var. Yəni, bəzi sidi kisəsi təlimi, yəni təlimi sidik kisəsinin təlimidir. Yəni bu sidik kisəsinin təlimi nədir? Deyəndə necə başa düşək yəni xalqımız? Yəni ki bunu necə edir? Bir saat ərzində bir saat ərzində sidiyi saxlamaq və onu 10-15 dəqiqə get-gedə artırmaq lazımdır. Və idmanlarla bərabər. Sonra bəzi konlar var. Vaginal qoyulan PSR-lər və konlardan da istifadə etmək olar. Yəni amma baxır bu kimlərdə nə dərəcədə effekt göstərir. Əgər burada simik yetməməzliyi varsa, anatomik, məsələn, hansısa bir orqanın uşaqlığın, yəni uşaqlığın, uşaqlıq yolunun sallanması varsa bir effekt verməyəcək. Amma ki, yəni hansısa bir əzələ zəifliyi, dedik hormonal pozunlardan, nevroloji problemlərdən, hansısa bir xəstəlikdənsə yaranıbsa, o xəstəliyi, o problemlə həll edəndə təbii ki, sidik qaçırmada düzələcəkdir. Yəni, bir də ki, bəzi biz danışdıq hormonal pozunluqlar postmenopauza dövründə biz dedik ki, estrogenlər azalır. Bunların azalmasına görə uşaqlıq yolunun ön divarında, təbii ki, sidik uretranda çıxandır, uşaqlıq yolunun ön divarında bir qarışmış şəkildədir əzələ toxumaları və burada kolagenin azalmasına görə, estrogenlərin azalmasına görə bunlarda da sidik qaçırma olur. Və bunları bu hormonal terapiya edib, yəni estrogenlər verib, müəyyən bir idmanlar edib, su istifadə edən hansısa bir diuretik dərman istifadə etsə bunu azaltmaq, antimiskaril dərmanlar edib, idmanlar etdirməklə cərrahi müdaxiləsiz yəni etmək olar. Ümumiyyətlə, bizə yanaşan xəstələrin təbii ki, iş gəl cərrahi əməliyyat edək deyilməli deyil. Yəni, xəstənin özünün seçimi önəmlidir. Sidik qaçırma bir insanı öldürəcək bir xəstəlik deyil. Yaşam kalitəsinə, yəni sosial problemlər səbəb olduğuna görə ona görə onları bu seçənəkləri deyirik. Əgər bu seçənəkləri eləyəcəksə, fizioterapevtik müalicələr, yaşam tərzini düzəldəcəksə, yəni cərrahi müdaxiləni etməmək də olar. Və təxminən bizim bir dəqiqə zamanımız qaldı. İstəyərdik ki, tamaşaçılarımıza tövsiyələrinizi bildirəsiniz. Yəni, bu mövzu geniş mövzudur. Tövsiyələrim odur ki, ilk bir anda yaşından asılı olmayaraq, yəni ən bir kiçik sidik qaçırma, yəni belə bir şey varsa, onun azlığından asılı olmayaraq, ya həftədə bir dəfədirsə, ayda iki dəfə oldusa, mütləq həkimə müraciət edib, vaxtında müalicə edib ki, vaxtında cərrahi müdaxilə olmasın. Biz cərrahi əməliyyatlar edirik, amma o deməkdir ki, hər kəsə ki, cərrahi müdaxilə olunsun. Cərrahi müdaxiləsiz keçinsə daha yaxşı olar. Vaxtında həkimə müraciət etmələri çox önəmlidir. Bəli, bütün söhbətlərin yekununda yenə vaxt söhbəti, zaman, hansı ki biz onu idarə edə bilmirik. Vaxtında müraciət etmək lazımdır. Studiyamızın qonağı Baku Medical Plaza klinikasının Medilux filialından təşrif buyurmuş cərrah mama ginekoloq Gülnarə xanım Quliyeva idi. Təşəkkür edirəm sizə, minnətdaram. Dəvətimizi təkrar qəbul edib gəldiyiniz üçün və maraqlı söhbətiniz üçün. Biz isə proqramın birinci yarım hissəsinə ayrılmış zaman müddətini yekunlaşdırdıq. İkinci yarım hissədə görüşmə ümidi ilə qısa ara var.